Heç olubmu çiyinlərinizdəki o gərginlik sanki bütün bədəninizə yayılır və daxili ahənginiz, tarazlığınız pozulur? Bilirsiniz, bax, elə anlarda bədənimiz bizə pıçıldayır ki, bir dayan, nəfəs al. Yaxşı, bəs o səsi dinləyib itirdiyimiz o tarazlığı sadəcə bir toxunuşla geri qaytarmaq mümkün olsaydı necə? Gəlin elə bugün birlikdə Shiatsu sənətinin o dərin dünyasına baş vuraq. Bu iş yəqin ki çoxumuza tanışdır, elə deyilmi? Bəs düşünsəniz ki, o daxili fırtınanı sakitləşdirmək, bədənin öz-özünü sağaltma gücünü işə salmaq üçün qədim Yapon müdrikliyindən gələn bir yol var. Necə olar? Gəlin o yolun ilk addımını elə indicə birlikdə ataq. Cavabımız Shiatsu. Amma dayanın, bu bildiyimiz adi masajlardan deyil, heç deyil. Bu, sanki bədənin daxili enerji axını ilə söhbət etmək sənətidir. Elə adının mənası da hər şey deyir. Barmaq təzyiqi. Təsəvvür edin, sadə bir toxunuşla nə qədər dərin bir sağlanma əldə etmək olar. Yaxşı, bəs bu barmaq təzyiqi bədənimizdə tam olaraq nəyə hərəkətə gətirir? Gəlin bunu anlamaq üçün bədənimizin gözlə görünməyən, amma hər an hiss etdiyimiz o enerji xəritəsinə baxaq. Bu, sanki öz daxili coğrafiyamıza bir kəşfiyyat səfəri kimidir. Hazırsınız? Bu xəritanın tam mərkəzində ki dayanır, yəni həyat enerjisi. Gəlin belə düşünək. Bədəniniz bir şəhərdir. Ki isə bu şəhəri işıqlandıran elektrik cərəyanı. Əgər o cərəyan sərbəst, manisiz axırsa, şəhər necə olar? Canlı, parlaq, işlək. Bax, biz də özümüzü məhz o zaman sağlam və enerjili hiss edirik. Bəs bu ki enerjisi necə hərəkət edir? O, meridian adlanan görünməz enerji kanalları ilə axır. Bilirsiniz, bu meridianları bədənimizin daxili çay şəbəkəsi kimi təsəvvür edin. Həyat enerjisini ta ən ucqar hüceyrələrə qədər daşıyan o həyatı yollar. Və bu enerji çaylarının sahillərində isə xüsusi nöqtələr var, çubu nöqtələri. Bunlar nədir? Bədənimizin enerji şəbəkəsindəki açarlar, düymələr. Shiatsu mütəxəssisi də məhz bu açarlara toxunaraq enerji axınının sürətini tənzimləyir. Tıxacları aradan qaldırır, axını bərpa edir. Bu qədər sadə və bir o qədər də dərin. Yaxşı, əgər hər şey bu qədər mükəmməl işləyirsə, bəs niyə biz bəzən özümüzü yorğun, gərgin, hətta ağrılı hiss edirik? Məsələ də elə budur ki, bu enerji axını pozula bilir. Shiatsu fəlsəfəsi də bu pozuntunu iki çox sadə, amma bir o qədər də dərin anlayışla izah edir. Gəlin elə narahatlıqlarımızın kökünü anlamağa çalışaq. Bəli, nə baş verir o ki axını pozulanda? Düşünün, enerji çaylarımızda bir tıxac yaranır və ya suyun səviyyəsi birdən-birə azalır. Nəticə nə olur? Fiziki ağrı, yorğunluq, stres, hətta emosional dalğalanmalar. Shiatsunun da əsas missiyası məhz bu axını yenidən öz təbii axarına qaytarmaqdır. Deməli, problemin iki yüzü var. Birincisi ki, yəni enerji çatışmazlığı. Bunu qurumuş bir çay yatağı kimi düşünün. Həyat enerjisi ora çatmır, ora zəifdir. İkincisi isə jitsu, yəni enerji artıqlığı. Bu da daşmış, bəndini aşmış bir çay kimidir. Enerji bir yerdə yığılıb qalıb gərginlik yaradır. Shiatsunun bütün sənəti də elə budur. Artıq olan yerdən alıb əskiç olan yerə vermək, yəni tarazlığı bərpa etmək. Yaxşı, nəzəriyyəni anladıq, bəs təcrübədə necədir? Gəlin indi bir shiatsu seansının qapısını aralayaq və bu sağalma sənətinin addım-addım necə baş verdiyini izləyək. İnanın mənə, bu təkcə bədənin yox, həm də ruhun dincəldiyi bir səyahətdir. Seansın özünün bir axışı var, bir məntiqi var. Fikir verin, bu heç də təsadüfi bir masaj deyil, sanki bir rəqsdir, bir xoreografiyadır. Adətən beldən, ayaqlardan başlayır. Sonra bədənin ön hissəsinə keçir, oradan çiyinlərə, boyuna, başa və nəhayət üz, qollar və əllərlə tamamlanır. Məntiq nədir? Çünki shiatsu üçün bədən bir bütündür. Bir yerdəki problem mütləq başqa bir yerə də təsir edir. Bu səyahət adətən bədənin mərkəzi olan beldən başlayır. Bu yumşaq gərmə hərəkətləri, o təzyiqlər sadəcə əzələləri boşaltmaq üçün deyil. Düşünün, bu sanki onurğa boyunca uzanan o əsas enerji magistralının qapılarını açmaqdır. Bədəni daha dərin bir işə hazırlamaq, oyatmaq kimidir. Və budur shiatsunun ürəyi. O dərin, o sabit, o ritmik toxunuş. Mütəxəssis baş barmaqlarından, ovuc içindən, hətta bütün bədən çəkisindən istifadə edərək o gərgin tsubu nöqtələrinə təzyiq göstərir. Təsəvvür edin, bu sanki düyünlənmiş bir ipi yavaş-yavaş açmaq, enerji axınının qarşısındakı o kiçik bəndi dağıtmaq kimidir. Gəldik boyuna, boyun. Bütün günün stresini daşıyan o körpümüz. Buradakı iş əlbəttə xüsusi diqqət və həssaslıq tələb edir. Bilirsiniz, burada edilən hər bir hərəkət təkcə əzələləri boşaltmır.
Bu, həm də düşüncələrimizin mənbəyi olan beyinə gedən enerji və qan axınını yaxşılaşdırır. Nəticəsi nə olur? Daha sakit bir zehin, daha aydın düşüncələr. Və səyahətimiz üzümüzdə davam edir. Üzümüz ki, bizim bütün ifadələrimizin, emosiyalarımızın aynasıdır. Şiatsonun nə qədər incə bir sənəd olduğunu bax elə burada görmək olur. Göz ətrafındakı, çənədəki o nöqtələrə edilən zərif toxunuşlar, bunlar təkcə insanı rahatlatmır, həm də bizim bu texnologiya ilə dolu günlərimizin yaratdığı o baş ağrılarını, göz yorğunluğunu sanki əlinlə qoymuş kimi yox edir. Bədənimizin bu möcüzəvi xəritasını yavaş-yavaş anladıq eləmi? İndi isə gəlin bu xəritadakı bəzi xüsusi xəzinə nöqtələrini kəşf edək. Bax, bu nöqtələr və onların təsirləri Shiatsu'nun gündəlik həyatımızda bizə necə praktik faydalar verə biləcəyini çox aydın göstərəcək. Bu, bədənimizin əslində necə möhtəşəm bir əlaqələr şəbəkəsi olduğunu göstərir. Bir anlıq düşünün, ayağınızın altındakı bir nöqtəyə təzyiq edirsiniz və bel ağrınız sakitləşir. Və ya əlinizdəki o baş barmaqla şəhadət barmağı arasındakı nöqtə var, bax ora təzyiq edərək gərgin baş ağrısını yüngülləşdirirsiniz. Möhtəşəm deyilmi? Uzaq kimi görünən nöqtələr əslində bir-biri ilə necə dərin bir əlaqədədir. Və bax bu fikir əslində bütün bu izahatımızın ruhunu bir cümləyə sığdırır. Shiatsu üçün sizin bel ağrınız sadəcə bir bel ağrısı deyil, heç vaxt. Shiatsu bilir ki, bədən, zehn və ruh ayrılmaz bir bütövdür. Məhz buna görə də o simptomu yox, insanın özünü bütöv olaraq sağaltmağa çalışır. Beləliklə, Shiatsu bizə çox sadə, amma çox vaxt unutduğumuz bir həqiqəti xatırladır. Nədir o həqiqət? Bədənimizin özünü sağaltmaq üçün inanılmaz bir müdrikliyi var. Və bəzən o müdrikliyi oyatmaq üçün lazım olan tək şey sadəcə diqqətli bir toxunuşdur. Bəlkə də axtardığımız o dərin dinclik, o tarazlıq əslində elə həmişə barmaqlarımızın ucunda olub, bəlkə də cavabı tapmaq üçün sadəcə özümüzə toxunmağa başlamaq kifayət.